Ramiz Əliyevdən hamınıza salam dostlar. Bu gün sizlərlə xəritəyə baxın. Zom modunda PUBG Mobile oynayacağıq. Və zombi modunda bu gün sizə dostlar zombi modunda zombilərin girə bilmədiyi yeri göstərəcəm. Dostlar, bunun üçün də skula getməliyik. Skulda zombilərin girə bilmədiyi yer var. Dostlar, bayaq bir dənə əfsanə oyun oldu. Bootcamp atlandım. 17 dənə kill oldu. Səhv eşitmədiniz. Tam 17 dənə. Kaş ki, elə peşman oldum. Kaş ki, YouTube-a çəkərdim onu. Özü oyunun axırında da alan ora verdi. Bootcamp-ı verdi. Birinci yer oldum. Kar 98, bir də ki, M416 var idi. Zor oyun oldu. Atlananda da elə oraya atlandım. Elə orada qaldım oyunun axırına can. Yəqin ki, çox adam gəlməz skula dostlar. Çünki uzaqdır biraz. Gəlirlər. Çatacam, heç bilmirəm, heç nə olmaz. Biraz qaçarıq. Dostlar, gələn bölümü harda, yəni əyləncə modunda kəskin nişancı, helənli, hansı bölüm, gələn bölümü harda çəkim onu deyərsiniz. Ya istəsəz hansısa xəritədən Miramar. Nə bilmə. Amma mənə tox qoymun burada. Ayda, hansı getdi ya? Yəni, damın sınaqdanı buradan. Tez loot eləyim. Ayda. Salam, mikrofon var, mikrofon. Gəlin bir yerdə skulatlanaq. Əgər skulatlanacaqsınızsa, işarə eləyin, sizi takib eləyim. Atlanaq skula. Ayda, dostlar, bayaq atlanan kimi öldüm. Gördünüz, hə, sözüm yarımçıq qaldı dostlar. Gələn bölümə harada çəkməyim istəyirsinizsə yazarsınız. Yenə tək bıraxdılar məni. Dostlar, deyəsən İncələmişəm, ancaq skulda olur. Mən hələ araşdırmamışam. Araşdıraram, əgər başqa yerdə də olsa, orada da video çəkərəm. Yəni, zombilərin girə bilmədiyi yeri. Birazdan göstərəcəm sizə oranı. Ay, daha çatmadım, inanma. Çat. Daha adam olmasın. O AK. Dostlar, bu silahlardan istəyirəm. Skull. A, danışan var. Mərhaba. Mərhaba. Duyuyorum. Beni duyuyor musunuz? Aa, dostlar, deyəsən video çəkirəm, ona görə səsim getmir.
Bir dəqiqə dostlar, videonu dayandırım, görüm səsim gedir. Dostlar, videonu bağladım, danışdım, səsim gelmədi, cavab vermədilər. Ya da dostlar, mən tez bu hissəyə atlanım. Orada tez loot eləyim, sonra gedim skula. Adam atlandı skula. Bu dəfə ucu əsəbləşim dostlar. Bu dəfə uduzmaq yoxdur. Udmaq var. O yeri görsədəndən sonra uduzsam da olar. Yox, uduzmayayım amma. Heç olmaz. Yeri görsədəndən sonra uduzsam. Aa, bu evdə də alınar deyəsən. Zombi modunda da silah ömür boyu az olur. Də tapdığım bıçaq. Nə gözəl, heç kimdə olmayan loot çıxdı bu binanın. Desəm 50 loot verin də. O, 3 səviyyə kasıq heç olmaz. O, AK. Gülləsiz AK. 30 dənədir gülləsi. Yo, vuranı da sayaq 60-dan. Zəhləm gəl. Yo da bu hələli yaxşıdır. Zombilərlə vuran kimi ölür bu ilə. Dostlar, bir dənə zombi tapmalıyıq mini. Bağışda başqa səfərə dostum. Zombi tapmalıyıq, zombi yoxlamaq üçün. Vaxt itirməyək. Skor. Yox, bu binada olmur. Bıçaq yüzücədir. Oraq yaxşıdır. Bıçağı attım. Ba, belə. İndi yolculuq skula. Nə bunu öldürək. Bir dəqiqə 50 saniyəmiz qaldı. Yaxşı ki alandayıq. Ölmədi. O ölmək misin sən? Şükür. Kimsə var orada, mən heç olmaz. Dayı nə istəyim? Maşın da ayağımın altında. Skulda ayağımın altında. Mənə yox, mənə vurma. Mənə olsa güllənin yaxına vurarlar. O da ki bilinər. Bismillah.
Dostlar, baxın burada zombilər gələ bilmirlər. Zor yerdir. Əgər buranı bilirdinizsə, siz yorumlar yerində yazıb bildirin. Dostlar, zombilər də olsun, gecə olsun göstərəcəm sizə, yaxşı. Deyəsən bura indi çox adam atlanmayıb. O, 6x var. Bir dakika, cihazı verdi sen de. Kim almak istiyor gelsin alsın. Almadı, sözümü alırım. Daha geç aldığınızda neyineyim? Bir tane tapancanın da gücüne bakın. Daha bu kadar. Ayda. Bəs sözdü. Ölmək istəyirsən, yaxşı. Bir dənə sən öldürdü ya da. A. Dostları öldürməyəcəm aday. Bunu götürək. İtim yoxdur. Adam zombi çıxmasın, zombi çıxmasın. Gəlin. Buradayım, hara gəlirsiniz? Dostlar, baxın. Gəlin, gəlin, gəlin. Ayda, gəlin də. Bir dənə bu tüpürənlər olmuyor. Salam mələk. Özün istəyirsən də. Dostlar, gözləyək, səhər olsun. İnşallah Allah bizə versin, Allah bizə versin. Yenə burada qalın, skulda. Allah bizə versin, Allah bizə versin. Dostlar, bax, məsələn, gələn bölümdə zombi modunu da istədiniz. Deyərsiz haradanım, harada. Təhlükəli yerdə, hasant yerdə ya özün adını deyərsiz. Məsələn, Rosehawk School elə. Allah bizə versin. Aa, boss var orada. Ayda, tez ol. Dostlar, səhər olur. Səhər olmağın da dərdi var. Durub bunları öldürmək lazım. Ayda, kar elə bildim, kardır. İnşallah yaxşı bir şey çıxsın. Vururlar.
enerjimizi də polun eləyək. Nədəsin? Çıxar kafayı. Mikrofon açıq qalıb. Bir nömrə. Bir nömrə. 4 E 2 nömrə. Dostlar çaşıb 4 nömrə çağırdım onu mənə. Aa, bir dəqiqə. Salam PUBG insanları. Dostlar tümünü açdım. Skulda olan adam var indi bir dəqiqə. Mən özüm skulda deyiləm, amma elə belə soruşdum. Mən farmdayım. A farmı alan tutub. E farm deyirəm. Rosoqdayım. Dostlar çaşıb dedim farmdayım. Uca bildilər skuldayım. Eşi. Neyini yək? Alan bizə versin yenə. Bayaqda zombi axtarırım. O, iki nənə oldular. Burada lan var idi, elə bil. Of. Nəsə küllə vurdum, küllə vurmadı. Nəsə dostlar, sağ olun. Videomuz bu qədər. Videoma like atıb kanalıma abunə olmağı unutmayın.